bu gözəl məkana artıq insanlar axışır və onlar bir-biri üçün ən maraqlı olan sahələrə yaxınlaşırlar, kiosklara yaxınlaşırlar, stendlərə yaxınlaşırlar. Biz biraz öncə Asqa mətbəxindən danışdıq, amma sırada hələ bir çoxu var, amma qonağımız var. Bəli, əziz tamaşaçılar, saatlarımız, rəvan biraz geriyə dedi, saatlarımız onun yarısını göstərir. Sabahınız xeyirli olsun. Saryal nahiyəsindəyik, Göygöldəyik, Xan yaylağındayıq və qonağımız var. Qonağımız isə Dövlət Turizm Agentliyinin Qərb Regional Strukturunun rəhbəri Zaur Bayramovdur. Zaur müəllim, xoş gördük sizi. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Xoş gəlmisiniz. Gözəl Göygölümüzə. Xoş gördük hər birimizi. Zaur müəllim, ümumiyyətlə baxın, bu Xan yaylağı həm də turizmin inkişafı baxımından çox önəmli də, əhəmiyyətlidir. Bilirik ki, bundan öncə Gədəbəy də keçirilmişdi və müəyyən pandemiya səbəbi ilə müəyyən bir müddətli dayandı və yenidən bu dəfə geniş artıq keçirmişsiniz. Bu iki ilimizi belə deyək, boş sərf etməmişsiniz, möhtəşəm hazırlaşmışsınız. Bu barədə məlumat verərdiniz. Təşəkkür edirəm ilk öncə, hər birinizi salamlayırıq. Bəli, düzgün vurğuladınız. Ümumilikdə regionlarda dayanıqlı turizmin inkişafı istiqamətində deməli, keçirilən festivallar, ümumiyyətlə tədbirlər, xüsusilə ziyarətçiləri hədəfləyən tədbirlər adətən elə regionun sırf sosial-iqtisadi inkişafına birbaşa töhfə verir. Və bildiyiniz kimi ilk dəfə bu tədbir təşkilatçılar tərəfindən, Cavan xan fondu tərəfindən və o cümlədən xüsusi tərəfdaşlar, dövlət qurumları olaraq xüsusi tərəfdaşlar tərəfindən Gədəbəydə, Gədəbəy rayonumuzda keçirildi və hətta o zaman kifayət qədər belə deyək, ziyarətçi qəbul etdik. Əslində biz amma yeri gəlmişkən, baxın, burada da səhərdir, hələ təzə başlayır, birinci günüdür. Bəlkə də insanların bir o qədər də xəbəri yoxdur ki, ümumiyyətlə, belə bir festival keçirilir, amma ziyarətçi sayı yetərincə çoxdur. Elə mən onu vurgulamaq istəyirəm. Səhər olmağına baxmayaraq, görürsünüz, kifayət qədər artıq ziyarətçi var. Və Gədəbəydən fərqli olaraq artıq Göygöldə keçirilən yaylaq festivalı demək olar ki, ərazi baxımından iki dəfə böyükdür Gədəbəydən və artıq maraqlı tərəflər, iştirakçılar çoxdur və gələn ziyarətçilər burada daha çox turistik təcrübələrlə, daha çox ənənəvi etnik təcrübələrlə tanış olacaqlar. Bax, belə festivalların bizim xalqımızın kökünün ənənələrini göstərməsində mühüm töhfəsi var və xüsusilə, bax, burada sadəcə yerli cəmaat görmürük, biz digər şəhərlərdən gələnlər görürük, digər ölkələrdən gələn turistlər də görürük. Bax, bundan əlaqədar istərdim danışasınız. Tamamilə düz vurğuluyorsunuz. Əslində, turizm özü elə sırf mədəni kökümüzü təbliğ eləyəcək bir gözəl bir vasitələrdən biridir, sistemlərdən biridir və sırf ənənənin, xüsusilə burada görürsünüz, Gəncəyə xas olan xüsusi səbət toxuma ənənəsidir və digər ruhçuluq və digər sənət nümunələrindən artıq gələn ziyarətçilər kifayət qədər həm tanış olurlar, həm birbaşa sənətkarlarla əlaqədə olurlar. Yəni, təcrübə burada yalnız hər hansısa bir suveniri, hər hansısa bir elementi almaq yox, birbaşa onun hazırlanma prosesi, birbaşa onun, belə deyək, necə hazırlanır, necə ərsəyə gəlir və onun ənənəvi bir üsulundan artıq tanış olacaqlar. Biz təşəkkürümüzü bildirdik. Əlbəttə ki, xüsusi ilə hər bir sahəni göstərəcəyik. Minnətdarıq sizə. Təşəkkürlər sizə də xüsusi təşəkkür edirik ki, belə bir tədbiri gözəl səviyyədə işıqlandırır. Sizə uğurlar arzuluruq və əminik ki, ümid edirik ki, ümumiyyətlə, ölkəmizdə turizmin inkişafı üçün bu kimi möhtəşəm addımlar çox atılacaq. Təşəkkür.